Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Ve ala alihi ve ashabihi ve barik ve sellem ecmain. Rabbi şrahli sadri ve essirli emri ve ahlul uqdeten min lisani yefkahu kavli. Rabbi zidni ilmen ve fehmen ve alhikni bis salihin. Amma ba'd ya ibadallah. Usikum ve nefsi bi takvallahi ve ta'atihi. İnnallâhe ma'allezîne ettekav vellezîne hum muhsinun. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu değerli kardeşlerim. Allah Azze ve Celle hamdolsun bir daha bizleri öz içi etrafında bir araya getirdi. Ve Rabbimiz bizlere öz kitabından bəhs eləyərkən o kitabın içinde böyüklü, kiçikli bütün her bir şeyin senin suallarına cevap vereceğinden bəhs eləyir ki, Enbiya suresi 10. ayette de bunu qeyd edir ki, biz bu kitapta sizi xatırladırıq. Allah Azze ve Celle bizi xatırlatması hem öz həyatımızla bağlı vermiş olduğumuz suallarla yanaşı, həmçinin də bizdən öncəki nəsillərin necə həlak səbəbini qazandıqları və necə sevap qapılarının eşiğində durduqlarını bizlərə öz kitabında bildirir. Və Allah Azze ve Celle bilirsiniz ki, bəzi qövmləri etmiş olduğu mücrimlər səbəbilə bizlərə ibrət olaraq göstərir. Bəzi qövmləri isə çalışmaları səbəbilə bizlərə yenə ibrət olaraq göstərir. Sadəcə bu iki ibrətin arasında bariz bir fərq var ki, onlardan birisi nədir? Necə bir qövm həlak ola bilər, bu həlak səviyyəsini özünü necə çatdıra bilər və necə bir qövm tarixə, yəni İslam tarixinə, insanlıq tarixinə belə deyək, faydalı işlər görməklə xeyir qapısının zümrəsində, yəni sağ əhlindən yazıla bilər deyə Allah Azze ve Celle öz kitabında bunları qeyd edir. Və sağ əhli və sol əhli deyə də bunlardan bəhs edir ki, indi mövzumuz o deyil. Mövzumuz olan nədir? Allah Azze ve Celle həlak etdiyi qövmlərin qalıntılarını bizlərə ibrət olaraq göstərir. Məsələn, biz bir qövmdən savayı bir insan və ona tabi olan qövmün haqqında danışsaq, baxarıq ki, Allah Azze ve Celle Quran-ı Azimüşşanda çox yerdə bəhs etdiyi bir peyğəmbər var ki, əsasən ondan bəhs edir. Və hansı ki o peyğəmbərə düşmənçilik edən bir qövm var ki, yenə o qövm bir insan səbəbilə o peyğəmbərə düşmən olur. Onlar da kimdir? Bəni İsraildir. Allah Azze ve Celle Bəni İsraildən danışdığı zaman, onları zikr etdiyi zaman, onlara bütün nemətləri verdiyindən bəhs edir. Onlara elə bir nemətlər verir ki, bu onların mədələrini də doyuzdurar, gözlərini də doyuzdurar. Lakin mənəviyyatı az olan bir qövm nə istəyir? Aidiyatsız, əlaqəsiz şeylər istəyir Allah Azze ve Celle'dən və bunu Musa Aleyhisselamı buna vəsilə qılmağa çalışır ki, hansı ki Allah-u Teala onlara ölümsüzlük, daha doğrusu güc-qüvvət halvası verir və bildirsin verir. Onlar nə istəyir? Onlar deyir ki, وَبَقْلِهَا وَقِسَّيْهَا bizə deyir sarımsaq versin, soğan versin və s. və ilaxir. Yəni ikinci sinif qidaları Allah-u Teala'dan istəyirlər və həddi elə yerə çatdırırlar ki, Musa Aleyhisselam onların şərrindən Allah'a sığınır və Allah Azze ve Celle onları həlak edərək bizə, yəni onlardan sonraki bütün aləmi İslamı onları ibrət edir. Bilirsiniz ki, bugün hal-hazırda eksponat olarak Fironun nəşi saxlanılır ki, Allah Azze ve Celle ayət-i cəllədə onu bildirəndə buyurur ki, biz onun deyir nəşini, cəsədini sahilə vurduq, özündən sonrakilərə ibrət olsun deyə. Yəni baxın, heç bir cəsəd çıxmayıb. Doğrudur. Qızıldəniz ikiyə yarılıb, Fironun önündən, Fironla beraber və Fironun arkasından Musaya və ona iman edən insanlara qarşı bir grup insan, yəni bir grup müxalif təbəqə atlarını sürüblər, silahlarını arxalarıca ataraq nə ediblər? Onlara düşmənçilik eləyiblər ki, yarılmış dənizin içinə giriblər. Lakin onlardan kim çıxıb bir dənə ibrət olaraq ortaya? Allah Azze ve Celle Firondan savayı o Qızıl dənizin içindən, o həlak olan qövmdən biriləri çıxdı mı ortaya? Xeyr, çıxmadı. Onlardan geriyə qalan nə oldu? Yazılı təbəqətdən başqa bir şey olmadı ki, Allah-u Teala yazı ilə bunu onsuz da bizlərə bildirir. Və qardaşlar, bugünün Allah həmd olsun peyğəmbərliyinin isbatından və dəlillərindəndir ki, söhbətimizin mövzusudur bir yerdə, lakin biraz şaxəlidir. Çıxıb həmən geri dönəcəyik. Fironun bir şairi olur. Yəni saray şairi. Günümüzdə də necə saray şairlikləri eləyənlər varsa, elə saray şairi olur. Neynirlər?
Firona başlayırlar qəsidələr, Firona başlayırlar beytlər, təzimlər, təriflərlə misralar düzməyə. Və onu tərif edirlər. Deyirlər ki, sən elə bir kimsəsən ki, sənin ölümünə göylər də ağlayar, yerlər də ağlayar. Bu söz, bu yazılı daş kitabə, belə deyək. Nəbi sallallahu aleyhi və səlləmdən illər öncə olur. Doğru diyorsa yox. Beluza daşı olur, səhv eləmirəmsə. O daş da yenə Misir arxeoloqlarının çalışmaları, qazıntıları səbəbilə ki, onun içində heç şübhəsiz Allahın başında hətta içində başında Allahın muradı var ki, o daş tapılsın və nə olsun? Aləm İslam'a Allahın yardımı olsun. O daş tapılır. Daşın üstündə yazılan onun ölümünə göylər də, o elə bir kimsədir ki, öldüyü zaman ona göylər də ağlayar, yerlər də ağlayara, Muhammed sallallahu aleyhi və səlləmə kitabı indirən Allah-u Teala ayət-i cəllədə illər sonra cavab verir ki, onun ölümünə nə yerlər ağladı, nə də göylər ağladı. Allah Rasulunun döneminde değildi. Musa'nın dönemindeydi. Aleyhisselam. Allah Azze ve Celle neçə yüz il sonra ayetle cevap verir ona. Bu Allah'ın yardımıdır. Bu Allah-u Teala'nın yardımıdır. Peygamberliğin ispatıdır. Delillerden bir delildir ki o daşın üstünde yazılıb ki onun ölümüne yerler de ağladı. Yerler de ağlayar, göyler de Allah-u Teala der ki onun ölümüne ne yerler ağladı ne de göyler ağladı. Ve Allah-u Teala bir qövmün başında olan şansı ki o qövmü özünün arkasıca sürüklüyüb. Niye göre? Hikmət sahibi kimsələr deyir ki, niye göre o insanlardan diğerlerinin nəşi çıxmadı ortaya? Çünkü onlar Musa'ya düşmənçiliklərlə tanınmırdılar. Onlar Firona tabiçiliklərlə tanınırlar. Musa'ya düşmənçiliyi, Musa'nın gətirdiyinə düşmənçiliklə Firon tanınırdı. Ona göre Allah Azze ve Celle Musa'nı aleyhisselamı qiymətli göstərməkdən ötürü nə etdi? Tabi olanları yox da sırf düşməninin özünü aləmə ibrət elədi. Nəşini, cəsədini dənizin sahilinə vurdu və bugün hələ də o eksponat olarak müzeydədir. Ona göre qardaşlar, biz bundan böyük, həqiqi mənada böyük ibrətlər götürməliyik. Bu danışdığımız sadəcə bir ibrətdir, bir nümunədir. Bakın Allah Azze ve Celle Eyçə xalqından danışır, Səmud qövmündən danışır, Salih Aleyhisselamın gətirdiyi möcüzəyə qarşı müxalif olan, o dəvənin ayaqlarını kəsən qövmündən danışır. Hansı ki Salih bir peygamber idi. Onlar Salih'ten istemiş oldukları möcüzəni Allah-u Teala'nın təqdiri ilə Salih Aleyhisselam həyata keçirdi. Yani Allah-u Teala dua etdi və qaya parçalandı və onun içindən süd veren verimli bir dəvə çıxdı ki Allah-u Teala dedi ki bir həftə siz ona su verəcəksiniz və bunun müqabilində bir həftə ondan süd alacaqsınız azuqə olarak, yani verim olarak, bar olarak belə deyək. Lakin onlar bunu yalanladılar nəfslərinə ağır gəlmələrindən dolayı onun ayaqlarını, əllərini, yəni ön və arxa ayaq deyək də biz öz tabirimizlə çarpaz şəkildə kəslər və Allah Azze ve Celle o qövmü nə etdi? O qövmü Allah Azze ve Celle həlak elədi. Bunu ibrət elədi mi? Elədi. Baxın, ibrətlər çoxdur. Allah həmd olsun. Allah Azze ve Celle'nin nazil etdiyi kitabla maraqlanan, onun belə deyək, onunla haşır nəşir olan insanlar olarak deyirəm ki, yani insanlar olarak sizlere hitap edirəm ki, elhamdülillah ki zənnim bu yöndədir. Bizi sonradan dinləyən, bizi hal-hazırda məsələn burada dərsdə əyləşib dinləyən qardaşlarıma ki, siz onsuz da bunların çoxunu bilirsiniz. Sadəcə olaraq xatırlatmaqda fayda var ki, bunlardan birisi de kimdir? Allah'ın özünə vermiş olduğu zənginliyi, Allah'ın özünə vermiş olduğu Subhanahu ve Teala zənginliyi özündən bilən o şəxs. Qarun. Bir zamanlar Musa'ya mən sənə və Rəbbinə iman ettim dedi. Allah Azze ve Celle ona feraset verdi. Hem elm verdi, hem helim verdi. Lakin bunun müqabilində qazanmış olduğu dünyalıq malı özündən bildi. Hansı ki nə vaxta qədər gizlədirdi bunu? Musa aleyhisselam gəlib ondan Allah'ın dini üçün bir şey istəyən qədər. Musa aleyhisselam gəlib ondan ona iman eləyən, Allah-u Teala'nın göndərmiş olduğu şəriətə sığınan kimsələr üçün himayədarlıq istəyənə qədər. Və bunun müqabilində Qarun nə cavab verdi? Dedi ki, ey Musa,
Mən bunu sənə nə üçün verməliyəm? Mən bunu o məzlum dediyim, miskin dediyim təbəqəyə nə üçün heybə etməliyəm? Nə üçün təsadduq edəməliyəm? Bu ki mənim öz elmimdən dolayıdır. Bu ki mənim öz fərasətimdən dolayıdır. Və Allah Azze ve Celle onu sahib olduqları ilə bir yerdə torpağın dibinə, yəni yerin altına bastırır. Yer onu sahib olduqları, yəni sahib deyil də özünün etibarlığına verilən mal mülklə bir yerdə soğurur deyir. Öz içinə çəkir. Allah Azze ve Celle deyir ki, biz bunu onlardan sonra gələcək nəsillər üçün Qarunu deyir, ibrət etdik deyir. Və Allah Azze ve Celle belə misalları çəkdiyi zaman sonunda buyurur ki, məyər düşünməzlər. Özündən bilən bir kimsə məyər Qarunu düşünməz, salihlərlə düşmənçilik edən bir kimsə məyər Fironu düşünməz, fiziki gücü yerində olan bir kimsə məyər dağları oyub da oradan deyir, bugünün insanlarının xəyal belə edə bilməyəcəyi yuvalar, yurtlar, şəhərlər düzəldən Səmud qövmünü düşünməz deyir. Ad qövmünü düşünməz. Allah-u Teala'nın onlara vermiş olduğu qabiliyyətləri icra edən və bunun müqabilində insanlar içərisində şöhrətə sahib olan Eykə xalqını düşünməz onlar. Lut əleyhissalam. Lut əleyhissalamın qövmünü həlak edən nə idi? Allah Azze ve Celle buyurur ki, bir zaman deyir, qövmü ona dedi ki, Lut əleyhissalam Araf surəsində gəlir. Bunu çıxardaq buradan. وَمَا كَانَ جَوَابَ قَوْمِهِ إِلَّا أَنْ قَالُوا أَخْرِجُوهُمْ مِنْ قَرْيَتِكُمْ. Deyir, qövmü deyir, dedi ki, biz onu buradan çıxardaq deyir. Əxricuhum min qariyyətikum. Hətta deyir, qariyyət eləyək deyir. Yəni zorbalıqla çıxardaq və sahib olduqlarını da əlindən alaq deyir. Və səbəb olaraq biz siz nəyə göstərirlər? Buyurur ki, Allah Azze ve Celle ayət cəllənin davamında İnnəhum unəsu yətətahharun. Çünki onlar, yəni Lut və ona iman edən kimsələr təmiz olan kimsələrdir. Çirkli təbəqənin təmiz təbəqə ilə eyni yerdə yaşamasının imkanı yoxdur. Çünki təmiz kimsələrə baxdıqları zaman öz çirkinliklərini xatırlayırlar. Öz çirkinlikləri onlara şillə kimi üzlərinə dəyir. Yaşaya bilmirlər. Çünki bilirlər ki, həqiqətən onlar doğrudur, onlar düzdür, onlar dürüsttür. Və bu onlara ağır gəlir. Ya onlar bunlara bənzəyəcək, yəni təmiz kimsələr, çirkli olan kimsələrə bənzəyəcək, Allah mühafizə. Ya da onları oradan qovacaqlar. Və Allah Azze ve Celle 2 dənə mələk göndərir. 2 dənə mələk göndərir ki, ey Lut, sən öz əhlinlə, müfəssirlər deyir ki, əhlin burada ailənin əhli, yəni əhli beytin deyil. Əhlin yəni sənə iman edən, barmaq sayısı qədər olan insanlarla fəəncəynəhu və əhləhu illə imraətəhu kənət minəl qabirin. Əhlinlə buradan çıx, deyir. Nə baş verir? İllə imraətəhu kənət minəl qabirin. Yalnız deyir, o əhli ilə bir yerdə çıxdı, yalnız qadını deyir. Həyat yoldaşı, Allah qorusun. Çox ağır bir imtihandır, Allah müsəlmanları mühafizə eləsin. Həyat yoldaşı deyir, geridə qalanlardan oldu. Yəni, Allah-u Teala'nın əzabının, müsibətinin üzərində qopduğu kimsələrdən oldu. Və illəm ra'ətəhu kənət minəl qabirin. Və əmtarna aleyhim mətara. Allah onları deyir, daşa döndərdi deyir. Amtarna deyir, Allah onları deyir, daşa döndərməklə. Bir yerdə də gəlir, müfəssirlər, daş yağışına tutdu. Daş yağışına bilirsiniz necə? Göydən yağan daş deyil də, yəni damla halında həmən o iman eləməyən, müxalif olan insanlar damlanın yerə düşdüyü zamanki sabit duruş var ha. Sabit duruşda deyir, onları parça-parça yerlərdə deyir, Allah daşa döndərdi. O qövmü. Və amtarna aleyhim mətara. Fənzur keyfə kənə aqibətul lil mücrimin. Allah Azze ve Celle deyir ki, məyər görməzlər, deyir, mücrimlərin aqibəti məhz budur, deyir. Ona görə biz bir insanı pisləyəndə yaxşı olana bənzəyib, yaxşı olmağa çalışmaq yerinə onu özümüzdən təbərri eləməyə qalxanda bilməliyik ki, bizim halımız çirkin kimsələrin halına bənzəyir. Biz o qardaşımız yaxşıdırsa, biz o qardaşımızın dilindən çıxan nəsiyyətlə islah olacaqsa, hansı ki, bəzi ola bilər ki, o feilləri vaxtında özümüz icra eləmişik, o sözləri özümüz kimlərəsə demişik, amma hal-hazırda o boşluqdan dolayı o qardaşımız bizə nəsiyyət elədi və biz bundan faydalanıb ona da gözəl şəkildə dua ilə geri dönmürüksə, demək ki, vallahi bizdə xeyri yoxdur.
Demək ki, biz təmiz olan kimsəni ötələyən kimsəyik. Ondan təbərri eləməyə çalışan kimsəyik. Lut əleyhissalamın qövmünün sahib olduğu xislətlərin təməlinə sahib olan kimsələrik. Allah qorusun. Ona görə qardaşlar, Allah Azza və Cəllə bu qövmləri, bu insanları bizlərə örnek olaraq, nümunə olaraq göstərir və deyir ki, bunların halını bilin, bunların başlarına, halları səbəbilə başlarına gələni bilin və bu şeylərdən Allaha sığının. Bunlara bənzəməkdən çəkinin. Bayaq güclü insanları dedik, doğru deyil. Güclü olmağa çalışan, bunu Allah üçün etməyən kimsənin gücü ancaq öz lehinə olar. Vallahi öz lehinədən başqa bir şey olmaz. O öz gücünü, yəni gücü onu ancaq uçuruma sürükləyə bilər. Allah üçün güclü olmaq lazımdır. Allah üçün niyyət eləmək lazımdır. Yadınıza gəlir, köhnə dərslərimizin birində zikr etdik ki, yemək yeyəndə belə Allah üçün niyyəti dosdoğru şəkildə eləmək lazımdır ki, bunu yeyirəm, bədənim Allah üçün güclənsin, ibadətlərdə, taatlərdə, müəyyən feillərdə Allah üçün addımlaya bilim, qamətim düz qalsın. Yəni orada belə niyyəti düz eləmək lazımdır. Sahabə deyir ki, yeməkdə deyir, elə bir deyir, radiyallahu anhum cəmiyyən, yeməkdə elə bir niyyət edirdi ki, deyir, qaba baxdığımız zaman elə bilirdi ki, tikələr bizlə danışır. Elə bilirdi ki, tikələr bizlə danışır, deyir. Ona görə niyyəti Allahın izni ilə düzgün eləmək lazımdır. Niyyəti düzgün etdikdən sonra feili kamil şəkildə icra etməyə çalışmaq lazımdır. Çünki bizə qalan Allah-u Teala'nın izni ilə bu olacaq. Allah-u Teala'nın izni ilə bizə qalan bu olacaq və bu mənfi şeylərdə ibrət götürdüyümüz, örnək götürdüyümüz, hasil olmuş sonluqla bərabər Allah Azza və Cəllə bizlərə baxın, pis olaraq bu qədər qövmlərin halını göstərir, örnək olaraq. Amma yaxşı olaraq bir kimsəni göstərir. Bir kimsəni. Ki, biz bunu zikr eləmişik, indən sonra dərslərimizdə də inşallah zikr edəcəyik. Allah Azza və Cəllə yaxşı olaraq bir kimsəni bizə göstərir. Və buyurur ki, ayət-i cəllədə, Estağfirullah, Əhzab surəsi 21-ci ayətdə, وَلَقَدْ كَانَ لَكُمْ فِي رَسُولِ اللَّهِ أُسْوَةٌ حَسَنَةٌ لِمَنْ كَانَ يَرْجُو اللَّهَ وَالْيَوْمَ الْآخِرَ وَذَكَرَ اللَّهَ كَثِيرًا. Deyir, Allaha qovuşmağı ümid eləyən, ahirətə iman eləyən və Allahı çoxca zikr eləyən, zəkərəllaha kəsira, Allahı çoxca zikr eləyən kimsələr üçün deyir, Rasulullah sallallahu aleyhi və səlləm usvatül həsənədir. Yəni, pis olaraq bir neçə dənə qövm göstərir, bir neçə dənə xalq göstərir, bir neçə dənə feil göstərir, bir neçə dənə pis sonluq göstərir, amma yaxşı olaraq bir kimsəni göstərir. Yəni, bir insanın dost olaraq da, düşmən olaraq da, borc verən, borc alan və s. və ilaxır, hər bir şeydə sənin qarşında olaraq da bu adam yaxşıdır, sənin yanında olaraq da bu adam yaxşıdır. Bu necə bir modeldir, həqiqətən? Bir insanın düşmənçiliyini sevərsənmi? Ki, and olsun ki, onun kimi gözəl düşmən görmədim. Bu necə bir düşmənçilikdir? Bu necə bir həqiqətən xislətdir ki, səni öldürməyə gələn səndə dirilir. Ömər radiyallahu anhu teala qılıncını çəkdi, dedi, belə olmaz. Qureyş fitnədən boğulub gedir. Gedirəm, ya o, ya mən. Və yaxud da mən onu, məni də kim öldürür, öldürsün. Subhanallah, qapısının eşiyində Allah Azza və Cəllə onun qəlbinin halını dəyişdirir. Üzün görəndən sonra həyasından başını qaldırıb üzünə baxa bilmir. Demək ki, məsələ nədir? Məsələ mövzuya hansı prizmadan baxdığına görə dəyişir. Sən Muhammedə aleyhisselam öncə hansı prizmadan baxırdın, indi hansı prizmadan baxırsın? Və ətrafındakı insanlar bu mövzuda çox böyük rol oynayırlar. Sənin, belə deyək, müəyyən olmuş obyektə baxış bucağında ətrafındakı insanlar çox böyük təsir edir. Bəlkə həqiqətən tək başına çox xeyirli bir model halına gələsən ki, insanlarla bərabər olduğun zaman o xeyirli model halına gələ bilmirsən. Ki, Əli radiyallahu anhu teala necə buyurur? Deyir, əxlaqı pozulmuş toplumda
yalnızlıq həqiqətən şifadır. Həqiqətən yalnızlıq şifadır. Ona görə mütəfəkkirlər deyir ki, cahillə bal yeməkdənsə alimlə daş daşımaq mənim üçün əvladır, əfzəldir. Cahillə oturub deyir, bal yeməkdənsə alimlə daş daşımaq mənim üçün deyir, əfzəldir deyir. Çünki o, mənə Allaha yaxınlaşdırar. Allah Azze və Cəllə bizim özümüzü, insanları Allaha yaxınlaşdıran vəsilə etsin. Ətrafımızdakı insanları bizi Allaha yaxınlaşdırmaqla Allah Azze və Cəllə təsis etsin. Allah Azze və Cəllə bizim sağımızı, solumuzu, önümüzü, arxamızı həqiqi salih kimsələrlə ruziləndirsin. Və bizləri burada bir araya topladığı kimi Firdevs-ül Alədə də Nəbi Aleyhissalatu vesselamın həm sancağı altında da bir araya toplasın. Və bu zikri, bu dərsi, bundan öncəkiləri və bundan sonrakiləri nəsib etsə ki, inşaallahu Teala nəsib eləyər, bizim cənnətimizə vəsilə eləsin. Və axiri və da'vana inilhamdülillahi rabbil alemin.